Onlar bugün oxuyurlar, oynayırlar, arzularını köynəklərə yazırlar. Bəlkə də uzun müddət bir-birlərini görməyəcəklər. Hər gün dəfələrlə eşitdikləri məktəb zəngi bir daha onlar üçün çalmayacaq. Çünki bugün onlar üçün son zəng çalınır. Kimlər üçünsə bugün təqvimin adi günlərindən biri olsa da, 11-cilər üçün bu unudulmaz tarixdir. Bugün ölkənin bütün məktəblərində yüzlərlə şagird eyni hissləri keçirir, məzun olmağın sevinci ilə doğma məktəbdən ayrılmağın kədərini eyni anda yaşayırlar. Son zəng məzunlara nə qədər sevinç gətirsə də, ayrılıq səsi olduğundan onlar bir o qədər də kədərləndilər, göz yaşlarını tuta bilmədilər. Amma nə fayda, vaxt məqam yetişmişdi. Bakı Slavyan Universitetinin məktəb lisey kompleksi 11-cilərin son zəng mərasimindən maraqlı görüntülərlə yadda qalıb. Məzunların gözlərində qürur, kədər, sevinç hissləri göz yaşı olub damcı-damcı gələcəyə süzülürdü. Bu kadrları təqdim etməyə söz yetməz. Sadəcə baxmaq, seyr etmək lazımdır. Bütün məzunları təbrik edirəm. Gün o gün olsun ki, ali məktəblərə qəbul olsunlar və bu balaca körpələr də arzum odur ki, dərslərini çox gözəl oxusunlar və bizim kimi gözəl ali məktəblərə qəbul olsunlar. Amin inşallah. Çox sağ olsunlar ki, bizə indiyə kimi dözdülər. Sağ olsun. Bu sevinci şey eləmək olmur, ifadə eləmək olmur. Mən çox sevinirəm ki, bu il 11-ci sinfi qurtaram və buradan bütün 11-ci sinflərin hamısını təbrik edirəm. Həmçinin 1-ci sinfləri təbrik edirəm ki, onlar da inşallah bizim kimi məzun olarlar. 11 il nazını çəkdiyi şagirdləri məzun edən məktəbin müəllimi Mais Mədətov artıq 37-ci dəfə 11-cilərini yola salır. Şagirdləri üçün çox darıxacağını deyən müəllim hər birinin onun üçün yerinin ayrı olduğunu və hər birinin həmişəlik yaddaşına həkk olunduğunu vurğulayıb. Bununla biz 37-ci 11-ci sinifin yola salırıq. Və hər dəfə də bu son zəng olanda mən həmin həyəcanı keçirirəm. Ayrı nə deyə bilərəm? Doğrudan da bunlar üçün biz çox darıxacağıq. Uşaqlar əvvəlcə şıltaqlığı da var, hər cürə hərəkətlər var. Amma bu son gündə biz onların haqqını halal edirik və onları həmişəlik yadda saxlayacağıq. Beləliklə part arxasından çıxan 11-ciləri enişli yoxuşlu həyat gözləyir. Artıq ayrılıq vaxtıdır. Son zəng çalınır. Aytən Zəhra, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.